Aralıq dənizində yerləşən Sardinya Siciliyadan sonra ikinci ən böyük adadır. Burada yay mövsümündə isti, qış mövsümündə isə mülayim hava hökm sürür. Sardinyaya gedəcək insanlar iqlim şəraiti və hava şəraitini nəzərə alaraq səyahət planları qurmalıdırlar. Adaya çatdıqdan və yerləşdikdən sonra etməli olduğumuz ilk iş ada turuna çıxmaqdır. Yamyaşıl ağaclar, gözəl, rəngarəng güllər və quşların səsi özünüzü möhtəşəm hiss etməyinizə səbəb olacaq. Daha sonra Sardinyanın ürəyi olan Montemoro'ya qalxa və Aralıq dənizindəki Tavalara və Caprera adalarını seyr edə bilərsiniz. Sardinya adasında qayıq turlarında iştirak etmədən keçirilən tətilə tətil demək olmaz. Adanın bənzərsiz körfəzlərindən birinə sahib olan Algeroda'da da təşkil edilən qayıq turları buradakı ən ideal qayıq turlarından biridir. Uşaqlı ailələrin də qəbul edildiyi bu qayıq turlarında yüksək təhlükəsizlik tədbirləri görülür və tur zamanı lazımi avadanlıqlar paylanaraq qonaqların suya dalmasına şərait yaradılır. Sardinyada həmçinin Aralıq dənizində yaşayan yüzlərlə müxtəlif ölçülü və rəngli balıqları izləyə və mehriban delfinlərlə şəkillər çəkdirə bilərsiniz. Günal İlqarqızı, Tele Səhər.